Məşhur fotoqraf Andrey Şabali Abşeron yarımadasının cənub şərq qurtaracağı Azərbaycanın materikdə yerləşən ən ucqar şərq nöqtəsi olan Şah dilindən fotosessiya yayımlayıb. Karitədə qartalın dimdiyini xatırladan həmin hissə qurunun Xəzərə doğru uzanan qumsal zolağının heyrətamiz gözəlliyi əks olunub. Azərbaycanın xalq artisti, tanınmış gitar ifaçısı Rafiq Hüseynov sabah Yasamalda Qurt Qapısı qəbristanlığında dəfn ediləcək. Bu barədə xalq artistinin ailəsindən məlumat verilib. Bugün dünyasını dəyişən xalq artisti Rafiq Hüseynov sabah qardaşlarının yanında dəfn ediləcək. Mərhum Rafiq Hüseynovla vida mərasimi evində keçiriləcək. Qeyd edək ki, Rafiq Hüseynovun səhhətində xroniki xəstəliklərin kəskinləşməsi nəticəsində ciddi problemlər yaranmışdı. O, yanvarın 28-də Heydər Əliyev Fondunun xətti ilə Bakı Sağlamlıq Mərkəzinə yerləşdirilmişdi. O, 1944-cü ildə Ağdam rayonunun Gülablı kəndində anadan olub. Allah rəhmət eləsin.